Bizim mana bu Rossiya Federasyonu konstitutsiyasını düzeltmeler kürtün oyundan elbette bizde de özgərişler olacak. Şuna göre bizim konstitusiyaga da 8-ci madde gəmən də 91-ci madde gəmən menimcə Respublika devlet kuruşu halkının tili deyip Tatar tilini bir getirə kerek. Bu bizim kültürümüzə qalğan tilini tilge bir tirəv olur idi. Rahmet. Рахмат, Рафаил Рафаилович.